Ağdamda keçirilən Milli Şəhərsalma forumunda çıxış edən Prezident İlham Əliyev forum iştirakçılarının diqqətini Azərbaycan torpaqları işğal altında olan zaman beynəlxalq təşkilatlar tərəfindən qəbul edilən qətnamələrin yerinə yetirilməməsinə yönəldib. Dövlət başçısı Ətətin Minsk qrupunun bu illər ərzində fəaliyyətinin nəticəsinin sıfıra bərabər olduğunu deyib. Ermənistan işğalı və təcavüzünün nəticələri bu gün hər kəs tərəfindən görülür. İkinci Qarabağ müharibəsi bitəndən sonra bu əraziyə səfər edən siyasətçilər, jurnalistlər, vətəndaş cəmiyyətinin nümayəndələri Ermənistan barbarlığının, vandalizmin həqiqi həcminin şahidi olublar. The Armenian barbarism vandalism actually is so impressive so that Many people Azerbaijan'ın bu bölgələrinə səfər edən insanlar mənəvi cəhətdən də özünü yorğun hiss edirlər. Təsəvvür edin indi Azərbaycanlılar özlərini yenicə hiss edirlər. Həmin insanlar Ağdamda, Füzuldə yaşayıblar. Onlar indi bura qaydanda öz evlərini tapa bilmirlər. Çünki hər şey darmadağın edilib. Inaqadam and Fuzuli, in a part of Azerbaijan which was under occupation, when they come here and they cannot even find Ermənsan işğal siyasətində həyata keçirərkən onun başlıca məqsədi de-fakto yerdə olan vəziyyəti dəyişmək idi. Daha sonra Azərbaycanla danışıq prosesini əbədi aparmaq idi. Ona görə də bu danışıqlar heç bir nəticəsi olaraq 28 il davam etdi. Nəticə sıfıra bərabər idi. Baxmayaraq ki, BMT, ATƏT və digər aparıcı beynəlxalq təşkilatlar aidiyyatı qərarlar və qətnamələr qəbul etdilər. Həmin qətnamələrdə erməni qoşunlarının Azərbaycan ərazisindən dərhal çıxarılması tələb edilirdi. BMT Təhlükəsiz Şurasının 4 qətnaməsini qeyd etmək olar ki, bütün billər ərzində masa üzərində qaldı. Ermənistana qarşı sanksiyalar tətbiq edilməsi çağırışlarımız cavabsız qaldı. Beynəlxalq İctimaiyyət bu məsələyə biganə yanaşdı. Bunu görməzdən gəldi, hansı ki biz Azərbaycan xalqı çox ciddi humanitar fəlakətlə üzləşmişdik. Əməyüsəcqi məqam onlardan ibarətdir ki, atətin mins qrupu və onun həmsədrləri bu ərazilərə dəfələrlə səfər ediblər və burada bizim şəhər və kəndlərimizin vəhşicəsinə dağıldılmasının şahidi olurdular. Qeyriqanuni məskunlaşmanın şahidi olurdular. Ancaq onlar Ermənistanı pisləmədilər. 28 il davam edən onların dırnaq arası fəaliyyəti zamanı bir dəfə də olsun, bir kəlmə də olsun Ermənistanın əməlləri pislanılmadı. Bu gün biz atətin Minsk qrupunu canlandırmaq səylərinin şahidi oluruq. Təbii ki, biz bunu dəstəkləyə bilmərik, çünki onlar öz mandatlarını həyata keçirmək üçün heç bir şey etmədilər. Onların etdikləri odur ki, onlar bu Erməni işğalına legitimlik qazandırmağa çalışırdılar. Onlar bunu qanunləşdirmək istəyirdilər. Ümumdünya şəhər formo BMT-nin yaşayış məskənləri proqramı tərəfindən hər 2 ildən bir keçirilir.